Yaxşı. Yeni mövzumuz üstü və loqaritmik funksiyalar. Deməli, üstü funksiya nə dedi? Biz əvvəlcə funksiyaları keçmişdik. Məsələn, qüvvət funksiyası keçmişdik. Qüvvət funksiyasında nə olurdu? Y bərabərdir x üstü n. Ümumi şəkildə belə yazılırdı. Amma üstü funksiyada y bərabərdir a üstü x olur. Burada yəni qüvvət funksiyasından bunun fərqi nədir? Qüvvət funksiyasında əsasda dəyişən olurdu. Qüvvətin üstü isə tam ədəd olurdu. Burada isə üstü funksiyada isə nədir? Əsasda ədəd olur, üstdə dəyişən olur. Deməli, bu funksiyalarda biz keçəndə orada demişdik təyin oblastı, qiymətlər oblastı, artması, azalması, təkliyi, cütlüyü, dövrlüyü və s. bu xassələri orada keçmişdik. İndi biz burada əlavə olaraq yeni iki dənə funksiya, üstü funksiya, bir də loqaritmik funksiyanı keçmiş olacaq. Deməli, üstü funksiya y bərabərdir ki, a üstü x, amma burada a nə olmalıdır? A sıfırdan böyük və fərqli 1. Yəni, a 1 ola bilməz niyə görə? Çünki y bərabərdir 1 üstü x yazanda, x-a nə yazırıqsa yazaq, yenə həmişə qiymət 1 olur. Ona görə burada 1 olmur, 1 ola bilməz. Bir də mənfi ola bilməz əsas. Çünki mənfi olanda mənfi ədədin kəsr qüvvətinə baxılmır da əvvəlki dərslərdə keçdiyimizə görə. Ona görə burada da biz mənfi olanda o funksiya üstü funksiya sayılmır. Yəni mənfi ola bilməz əsas. Təyin oblastı funksiyanın qrafiki, üstü funksiyanın qrafiki bu formadadır. Ordinat oxun bir nöqtəsində kəsir. Çünki a üstü 0 olanda bu olurdu 1. Ona görə x-ə 0 oldu. Yəni, x-in qiyməti burada 0 olduqda funksiyanın qiyməti 1-ə bərabər olur. Yəni, ordinat olan kəskin nöqtə olur 0, 1 nöqtəsi. İndi, a böyükdür 1. İndi, burada dedi a 0-dan böyükdür, fərqlidir 1. Amma a 0-dan 1 arasında qiymət ala bilər, kəsir də ola bilər. Onda 0, 1-dən böyük olduqda funksiya olur artan. Artan funksiya bilirdiniz, nədir? X-in qiyməti artdıqca y-in də qiyməti artırdı. Yəni, qrafik məsələn burada gördük, x sağa getdikcə y-dən olur, yuxarı gedir. Yəni, x-in qiyməti artdıqca y-in də qiyməti artır. Onda belə olanda nə olurdu? Artan funksiya. Belə elmi dildə yoxdur, sadə dildə deyəndə deyirik ki, əlimizi qoyduq qrafikin üzərinə, qələmi qoyduq qrafikin sol tərəfində. Qrafik üzrə hərəkət etdiyimiz zaman, əgər qolumuz yuxarı qalxırsa və yaxud da yuxarı qalxırsa, onda deyirik ki, nə olur? Bu funksiya artandır. Amma 0 ilə 1 arasında olduqda aşağıda gördüyümüz kimi qrafik sol tərəfdə qoyduğumuz zaman görürük ki, qrafik üzərində hərəkət etdiyimiz zaman sağa doğru aşağı düşürük. Deməli, onda burada nə olur? Funksiya azalan olur. Deməli, 0-1 aralığında funksiya azalan, 1-dən böyük olduqda isə nə olur? Artan olur. Təyin oblastı, yenə qrafikdən görə x-a istənilən qiymət verə bilərik. A üstü x. Ona görə mənfi sonsuz, müsbət sonsuz olur təyin oblastı. Qiymətlər oblastı isə görürsünüz, qrafikdən də görürsünüz, 0-dan aşağıda qiymət almır. Yəni, ancaq y-in aldığı qiymət həmişə müsbət olur və 0-ı da almır. 0 daxil deyil, 0 müsbət sonsuzluq. Yəni, müsbət həqiqi ədədlər çoxluğu. Funksiya nə tək, nə cüt funksiyadır. Çünki tək funksiya demişdik, koordinat başlanğıcına görə simmetrikdir. Cüt funksiyada ordinat oxuna görə simmetrikdir. Bu nə koordinat başlanğıcına görə, nə ordinat oxuna görə simmetrik olmadığı üçün deyirik nə tək, nə cüt funksiyadır. Dövrü deyil, dövrü funksiyada nə demişdik? Müəyyən bir ardıcıllıqdan sonra funksiyanın aldığı qiymətlər təkrarlanırdı. Müəyyən bir mərhələdən sonra 3 addımdan 1, 4 addımdan 1 fərqi yoxdur. Qiymətlər nə olurdu? Təkrarlanırdı. Amma burada heç bir zaman təkrarlanma olmadığı üçün deyirik, funksiya dövrü deyil. Dediyimiz kimi, biraz əvvəl dediyimiz ki, a böyük 1 olduqda artan qrafik bu formada olur. 0-1 arasında olduqda isə azalan olur. Ordinat oxunu da həmişə 0-1 nöqtəsində kəsir. İndi qabağımıza bu formada suallar düşə bilər. Əgər funksiya azalandırsa, burada solda gördüyümüz kimi, buradakı qrafikdə gördüyünüz kimi, funksiya azalandırsa, ordinat oxuna yaxın olan kiçik olur. Məsələn, elə bir ki, bu y bərabərdir 4-də 1 üstü x-dir. Məsələn, y bərabərdir 3-də 1 üstü x-dir. Bir də y bərabərdir, deyək ki, 2-də 1 üstü x-dir. Məsələn, burada x-a biz mənfi qiymət verəndə
Burada y olur 4. Burada olur y olur 3. Burada olur 2. Hansının qiyməti daha böyük oldu? 4'te 1 üstü x-da. X-a mənfi 1 verəndə. Eyni qiymət verəndə burada oldu 4. Daha yaxın olan 4'te 1 üstü x-in qiyməti oldu. Demək, amma 4'te 1, 3'te 1, 2'de 1 kəsrədən hansı kiçikdir? 4'te 1. Ona görə ordinat oxuna yaxın olan daha kiçik olur. Amma artanda isə ordinat oxuna yaxın olan böyük olur. Elə ki, burada y bərabər deyir ki, 2 üstü x, y bərabər 3 üstü x, a 1-dən böyük olaraq, y bərabər 4 üstü x yazmışıq. Və burada görürsünüz, x-a 1 verəndə y olur 2, 1 verəndə 3, burada 4. Hansı daha böyük olur? Əsası böyük olan böyük olur. Onda deməli, burada nə olur? A kiçikdir, B kiçikdir, C. Yəni, ordinat oxuna yaxın olan böyük olur. A böyükdür. Yəni, əsaslar birdən böyük olduqda. Yəni, bu şəkildə sual düşsə ki, müqayisə ilə qrafikləri verib, qiymət qoyub da müqayisə edə bilərsiniz. Yəni, bu şəkildə yadda saxlayıb da müqayisə edə bilərsiniz. Aydın oldu bunlar. Problem yoxdur ki. Burada demin test topusunda olan suallardan birinci sual. Hansının qrafik olacaq? 700 x-ı qrafiki cavablarda hansı olacaq? Deyə bilərsiniz. A 1-dən böyükdür də. Necə? Bunda sağa getmir. Hansı olur onda cavab? A 1-dən böyük olanda. Yəni, burada ümumiyyətlə qrafiklərdən hansı üstü funksiyanın qrafiki ola bilər? Mən təxmin edirəm ki, A. Cavab A olur, bəli. Bu A böyükdür 1 olanda belə olur. 0-1 arasında olduqda isə bu formada olur. Bəs 2-də cavabı nə olar? Sıfırdan keçə bilməz çünki. Bəli, həmişə müsbətdir. Üstü funksiyanın qiyməti həmişə müsbət olur. Bəs aşağıda hansı olar? Məsəl, hansı funksiyanın qrafiki olar aşağıda? B variantı. B variantı? C. C variantı, bəli. C-də nə olur? Azalan olur çünki. B-də isə artandır. B ilə C ola bilər üstü funksiyanın qrafiki. Orada da azalan olduğu üçün C bəndi olur. Sonra burada misal üçün deyib funksiyalardan hansı azalandır? Burada biz nəyə baxırıq? Əsasa baxırıq. Hansının əsası 0 ilə 1 arasındadırsa, onda azalan olur. Burada hansının əsası 0 ilə 1 arasında olar? Burada hansı azalan olar? C variantı. Çünki burada C variantında 1 bölünsün 2 kök altı 2-dir. Bu 2 plus kök altı 2 1 bölünsün, yəni 1-dən böyükdür də məxrəc. 1-dən böyük olduğu üçün, sürət məxrəcdən kiçik olduğu üçün bu 0-1 arasında olur. Ona görə cavab nə olur? C bəndində azalmış olur. Aydın oldu bu. Məsələn, yuxarıda funksiyanın qiymətləri oblası biz dedik 0 müsbət sonsuzluq. 6-cı sualda. Məsələn, hansı funksiyanın qiymətlər oblasında nə ola bilər? Elə ki, yuxarını götürsək, x kvadrat plus 2. Bunun qiymətlər oblasında nə olar? Deməli, burada nə eləyik? Üstü funksiyanın qiymətlər oblasını tapırıq. X kvadrat plus 2. Eləyir 2 müsbət sonsuzluq. Ondan sonra biz nəyə baxırıq? İndi əsas deməli, üstdə oldu 2 müsbət sonsuzluq. Yuxarıdakı funksiyanın ən kiçik qiyməti 2 qoyanda onda nə olur? 9. Deməli, cavab olur 9. Ən kiçik qiyməti 9. Sonra funksiyanın təyin oblastı yenə əvvəlki qaydalardan bildiyimizə görə, məsələn, 12-də kökün altını nə yazacaq? 5 çıx x kvadrat böyük bərabərdir 0. Təyin oblastını ona görə tapırıq. Üstü funksiya kökün altı mənfi olmaz. O şəkildə baxırıq. Sonra məsələn, bu 4-cü sual var burada. Qrafiki ordinat oxunu hansı nöqtədə kəsir? Ordinat oxunu kəsəndə nəyə 0 verirdik biz? Ordinat oxunu kəsəndə x 0 olurdu. Məsələn, burada x-a 0 verəndə nə olur? Mənfi 3-dür 0, 1 eləyir. Mənfi 1 olacaq. O yüzden qabağında mənfi olduğu üçün mənfi 1 plus 27 olur 0, 26. Yəni, ordinat oxunu kəsəcək 0, 26 nöqtəsində. Aydın oldu. Məsələn, 14-cü sualda hansı artandır? Deməli, əsası 1-dən böyük olan cavabda nədir? A bəndidir. A bəndi köklü 2, 1 tam neçəsə çıxır. Üstə gəl 1-dən böyük olduğu üçün artan olur A bəndi. Yəni, bu tipdə suallar demin test topusunda var. Bir dənə bu 23-cü suala da baxaq. 23-cü sualda hansının qrafiki ola bilər? Aydan deyə bilərsən sən? Bəli, o hansı olacaq onda? Aşağıda duranlardan hansı ola bilər? Qabağında mənfi olduğu üçün x-in qiyməti böyüdükcə bu azalan funksiya olur.
Burada isə A bəndi olsa isə bu x-in qiyməti böyüyəcək, bax y də böyümüş olur. Bu düz gəlmir. Ona görə cavab nə olur burada? D bəndi. Çünki x böyüyür, y kiçilir. X-a 1 verəndə -5, 2 verəndə -25, 3 verəndə -125 aşağı doğru gedir. Bax burada qrafikdə də çəkəndə x sağa gedir, y nə olur? Aşağı düşür də, azalan olur. Ona görə cavab nə olur? D bəndi. X sağa gedəndə y də yuxarı getsəydi, yəni x artdıqca y də artsaydı, bu artan olardı. Amma qabağında mənfi olduğu üçün bu nə olur? Onda cavab olur D bəndi. Sonra burada düz bəzi suallar, məsələn bu 18 var. 18-in qiymətli oblasti nə ola bilər? Sadə suallardan yazıram. Məsələn, sinüs x-in qiymətli oblasti nə idi? -1, 1 parçası. Ona görə bu nə olur? 7-də 1, 7. Sonra bu 19 tipli sualları müqayisə eləyəndə necə müqayisə edə bilərik? Hamısının üstünü bərabərləşdirib 100-ə gətir. 5 üstü 2 üstü 100. Bu olur A. Yəni 25 üstü 100. B olacaq nə? 27 üstü 100. C olacaq nə? 28 üstü 100. Üstlər eyni olanda onda əsaslara baxırıq. Burada baxırıq A kiçikdir B. O da kiçikdir C. Yəni cavab olur D bəndi. Bu suallarda, bu tipdə suallarda bu formada yazmaq olur. 23-də niyə görə belə olur? Məsələn, x-a biz burada qiymət verdikcə, x-a burada mən qiymət verdikcə, x 1 olanda y nə olur? -5 üstü 1 oldu -5. X-a 2 verəndə y nə olur? -5 üstü 2. Bax, bu mötərizədə yazılmıyor, baxın. Elə ki, bu -1 vur 5 üstü x-dir. Bu nə olur? -25. X-a 3 verəndə y nə olur? -5-in kubu. Bu da neçədir? -125. Yəni, x böyüdükcə 1, 2, 3 artdı. Amma y nə oldu? -5, -25, -125. Azaldı da. Deməli, biri artdı, biri azaldı. Onda cavab nə olur? D bəndi olur. Ordinat oxu yox, daha doğrusu. Apsis oxuna görə simmetrik olur. Ordinat oxu olsaydı bu şəkildə olar. Bu tərəfdə olurdu. Apsis oxuna görə simmetrik olur. Bax, bu belə gəlib bu formaya düşür. Bax, bu funksiya apsis oxuna görə simmetrik olduğu üçün gəlib cavab D bəndi olur. Sonra məsələn, burada deyir, üstü funksiya olarsa, A parametri hansı aralıda qiymət alar? Məsələn, bu sualda da mən bəzi sual nümunələri yazıram ki, aydın olsun. Sonra çətinlik çəkməz. Məsələn, burada nə olacaq? 3A minus 6 bir dəfə böyükdür 1. Bir dəfədə nə olacaq? 0-1 arasında. 1-dən böyük ola bilər, bir də 0-1 arasında. Bu bərabərsə həll edib yazırıq. Yəni, burada A böyükdür nə olur? 7/3. Bir də burada nə olur? 6 kiçikdir 3A. Hər tərəfə 6 əlavə edildi 7. Buradan da 2 kiçikdir A. O da kiçikdir 3-də 7. Yəni, A, 2, 3-də 7 birləşir 3-də 7 müsbət sonsuzluq. 3-də 7 verə bilmərik. Çünki 3-də 7 versə əsas nə olur? 1 olur. Axı, biz də demişdik, A fərqlidir 1 üstü funksiyada. Əsas ola bilməz də 1. Buradakı A deyil, ha, üstü funksiyadakı A'dır. Ona görə cavab olur B. Yəni, üstü funksiya suallar düşəndə bu formada düşmüş olur. Onu da aydındır da xassələrini biləndən sonra sualları da yazmaq olur. İndi gəlirik ədədin loqaritmi. Loqaritmik funksiya, ədədin loqaritmi. Birinci, x ədədini almaq üçün A ədədini yüksəltdiyimiz qüvvət üstünə x ədədinin A əsasından loqaritmi deyilir. Nə deməkdir burada? Məsələn, əslində bu üstü funksiyanın tərsi olur. Elə bir ki, üstü funksiya ilə loqaritmik funksiya bir-birinin tərsi olmuş olur. Məsələn, burada A üstü y, bu sol tərəf görürsünüz, A üstü y bərabərdir x. Buradan y-i tapanda, bax, y bərabərdir nə oldu? A üstü x. A əsasdan y bərabərdir loqaritm A əsasdan x. Burada həmin üstü funksiyada biz demişdik ki, nə idi? A böyükdür 0, A fərqli 1. Deməli, loqaritmik funksiyada da əsas həmişə 1-dən böyük və 0-dan böyük və 1-dən fərqli olmalıdır. Əsas mənfi ola bilməz, bir də 1 ola bilməz. Bax, görürsünüz, 5 üstü 2, 25-dir. İndi biz 25-in 5 əsasına görə loqaritmi bizə nəyi verir? 2-ni verir. Loqaritm 5 əsasdan 25. Deməli, biz burada fikirləşimini tapırıq. 5-i neçənci dərəcədən qüvvətə yüksəltdikdə 25 eləyir? 2-ci dərəcədən. Deməli, 5 üstdən 20. Məsələn, burada
3s'dən 27. Loqaritm 3s'dən 27. X nə olur? 3 olur. Demək 3 üstü 3 27-yə bərabər. Demək x-in qiyməti nə olur? 3. İstənilən ədədin öz əsasına görə loqaritmi həmişə bizə nəyi verir? 1-i verir. Yəni burada hansı əsas olursa olsun, əlbəttə ki, a böyükdür 0, a fərqli 1 olmaq şərti ilə. İstənilən ədədin öz əsasına görə loqaritmi həmişə bizə nəyi verir? 1-i verir. Deməli, loqaritmik funksiyada da loqaritm y bərabərdir. Yəni bu loqaritmik funksiya üstü funksiyadan elə bir gəlib çıxmış olur. Buradan biz y-i tapdığımız zaman alırıq loqaritm a-dən x. Elə bir ki, üstü funksiyanın tərs funksiyası olur, loqaritmik funksiya. Məsələn, biz əvvəl funksiyaları, məsələn, deyək ki, yazanda 3x-1, bu funksiyanın tərsini tapanda nə edirdik? Y-in yerinə x yazıb, x-in yerinə də y yazıb, sonra bu ifadədən y-i tapırdı da. 3y bərabər x plus 1, y təbərdə nə olurdu? X plus 1 bölünsün 3. Məsələn, olurdu bu funksiyanın tərsi x plus 1 bölü 3. Burada da elə bir ki, a üstü x bərabərdir y deyil. X-ə y yazırıq. Y-ə də x yazıb, sonra buradan y-i tapırıq. Bu da loqaritm a əsasdan x. Məsələn, indi üstü tənlikləri keçəndə də, məsələn, deyirəm 3 üstü 4, 3 üstü x daha doğrusu bərabərdir, tutaq ki, yazıram 5. Buradan x bərabər nə yazır? Loqaritm 3 əsasdan 5. Misal üçün, və yaxud da 3 üstü 4, 3 üstü x daha doğrusu bərabərdir, tutaq ki, yazıram 81. X bərabərdir loqaritm 3 əsasdan 81. Bizə bilir ki, bu 4-dür də. Deməli, burada cavab nə olur? 4. Üstü funksiyada eyni oradakı a nə idisə, biz üstü funksiyada biraz əvvəl yazanda dedik ki, a böyükdür 0, a fərqli 1 olmalıdır. Bax, həmin o a burada əsasa düşür. Loqaritm əsası olur. Ona görə burada da dedik ki, a böyükdür 0, a fərqli 1. Deməli, 5 əsasdan x, 0,2 əsasdan x müsüz və s. yaza bilərik. Amma əsasda heç vaxt 1 olmaz, bir də mənfi olmaz. Məsələn, loqaritmik funksiya verəndə təyin oblastını tapanda da bundan biz istifadə edəcəyik. Həmin bu x-in yerində isə, elə ki, bu y. Bu y əslində x-dir. Biz necə demişdik burada? A üstü x-in qiymətli oblastı 0 müsbət sonsuzluqdur. Həmin burada təyin oblastı da ona görə nə olur? 0 müsbət sonsuzluq. Elə ki, bu x a üstü x deməkdir də. Ona görə burada, məsələn, üstü funksiyada dedik, qiymətli oblastı 0 müsbət sonsuzluq. Axı, üstü funksiya ilə loqaritmik funksiya bir-birinin tərsidir. Ona görə burada üstü funksiyada demişdik ki, qiymətli oblastı 0 müsbət sonsuzluqdur. Amma burada təyin oblastı deyirik 0 müsbət sonsuzluq. Məsələn, burada bu ikinci funksiyada təyin oblastı deyil, tapın x çıx 3 böyükdür 0. Yəni x böyükdür 3 yazacaq. 0-a da bərabər olanmaz. Bunun təyin oblastı olur 3 müsbət sonsuzluq. İndi biz üstü funksiyada demişdik təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Burada qiymətlər oblastı deyirik. Mənfi sonsuzluq, müsbət sonsuzluq. Bax, qrafikdən də görsənir. Yəni burada x ancaq ala bilər, müsbət qiymət alar. Bax, mənfi qiymət almayıb. Amma qiymətlər oblastı y görsün, mənfidə də var, qrafik uyğun olan nöqtələr. Müsbətdə də var. Bu funksiyada nə tək nə cütdür? Dövrü deyil. A böyükdür 1 olduqda funksiya artan üstü funksiyada olduğu kimi 0-1 aralığında olduqda isə nə olur? Azalan olur. Ordinat oxun heç bir nöqtədə kəsmir. Absis oxun kəsdiyi nöqtə isə olur nə? 1-0. Çünki x biz belə yazanda da a əsasdan 1 ədədinin istənilən əsasa görə loqaritmi həmişə 0-dır. Çünki a üstü 0 bizə 1-i verir. Ona görə x-in yerinə 1 qoyduqda funksiyanın qiyməti nəyə bərabər olur? 0-a. Yəni x 1 olduqda absis oxunu 0 nöqtəsində kəsir. Yəni 1-0 nöqtəsindən keçmiş olur. İndi baxırıq burada. Biz əvvəl dedik ki, bir-birinin tərs funksiyası olduqlarına görə bunlar y bərabərdir x düz xəttinə görə bir-birinə nə olur? Simmetrik funksiyalar olur. Bax, 0-1 nöqtəsində, bu da 1-0 nöqtəsində keçdiyinə görə loqaritmik funksiya. Hər ikisi a böyükdür 1 olduqda artan olur və y bərabərdir x düz xəttinə nəzərən simmetrik olur. Yəni, soruşsalar ki, loqaritmik funksiyanın üstü funksiya hansı düz xəttə nəzərən simmetrikdir? Deyirik ki, y bərabərdir x düz xəttinə nəzərən simmetrikdir. Azalan olanda da yenə eyni formada
Hər ikisi 0-1 arasında azalan olur. Qrafiklərdə bu formada olur. İndi biraz əvvəl üstü funksiyada yenə qrafiklərə görə hansının əsası qrafiklərdə görə hansına böyük, hansının kiçik olduğunu yazmışdıq. Burada da deməli nədir? Prinsip nədir? Deməli, görürsünüz burada loqaritm kəsrin x-in qrafiki verilir. Bax bu hissə. Bu y-nin qiyməti bilirsiniz nədir? Y təqribən 2,71. Eyni ədəd deyilir buna. İndi biraz sonra gələcək. Buna deyilir natural loqaritm. Loqaritm y əsasdan x-ə, ln x yazılır. Natural loqaritm deyilir. Bir də loqaritm 5 əsasdan x. Və görürsünüz 2 kiçikdir y-dən, o da kiçikdir 5-dən. Y-nin qiyməti 2,71-də. Əsası böyük olan apsis oxuna yaxın olur. Deməli, siz qrafikdə baxırsınız. Apsis oxuna yaxın olandısa, onda həmin o əsas da böyük olur. Amma artanda. Azalanda isə apsis oxuna yaxın olan kiçik olur. Çünki 5-də 1 kiçikdir 1/y-dən, o da kiçikdir 2-də 1-dən. Deməli, azalan olanda hansının qrafiki apsis oxuna yaxındırsa, o əsas kiçikdir. Amma artanda hansı apsis oxuna yaxındırsa, o əsas böyükdür. Bunu da bu şəkildə yadda saxlayarsınız. Belə bir dənə sual var burada. Bax, görürsünüz, loqaritm x əsasdan 3x plus 2 bölünsün 2 minus x funksiyasının təyin oblastını tapın. Deməli, biz üstü loqaritmik funksiyada dedik ki, əsas birdən böyük, birdən fərqlidir. İndi burada əsasın yine nə durub? X durub. Deməli, burada baxırıq, dedik ki, əsas x böyükdür birdən və eyni zamanda x böyükdür, daha doğrusu a böyükdür 0, a fərqli 1 olduğu üçün burada da x böyükdür 0, bir də x fərqli 1. Sonra bu hissə isə dedik ki, təyin oblastı loqaritm funksiyada nə dedik? Dedik ki, loqaritm a əsasdan x olanda dedik ki, x böyükdür 0. Bura mənfi ola bilməz. İndi x-in yerində nə durur burada? 3x plus 2 bölünsün 2 minus x. Bax, burada görürsünüz həllini. Bu bərabərsiz həll edirik. Bu bərabərsiz həll eləməyin qaydasını yəqin ki, birinizdə sıfırlarını tapırdıq və mənfi 3-2 2 aralıq olur. İndi burada mənfi 3-2 2 aralığında nə var burada? 1 var. Deməli, o 1-i biz oradan çıxartmalıyıq. 0, onsuz da bir də demiş ki, 0-dan böyük. Həm mənfi ola bilməz. Onda biz bunun ikisinin kəsməsini tapanda 0-dan böyük götürüb, deməli 0,2 yazmalıyıq əslində. Amma bir də 1-i də çıxartmalıyıq. Ona görə 0,1 birləşir nə olur? 1,2. Çünki burada mənfi qiymət ola bilməz. Ona görə cavab nə olur? D bəndi olur. Sonra buradakı ikinci sualda isə burada fx bərabərdir a vurulsun loqaritm üstəsindən x plus 9 funksiyasının qrafiki 27 15 nöqtəsindən keçir f9-u hesablanır. Deməli burada bax, deməli bu tərəfdən yazıram, qulaq asın. Deməli deyir ki 27 15. Yəni burada x 27-dir. Y də nədir? 15-dir. Gətirib yerinə qoyuram. 15 bərabərdir a vurulsun loqaritm 3/27 üstə gəl 9. 3/27 bizə nəyi verir? 3-ü verir. 15-dən 9 çıxanda 6. 6 bərabərdir 3 saat. Deməli, a oldu 2. İndi a-mız 2-dir. Onda gətirib funksiyada yerinə qoysaq, y bərabərdir, yəni fx yazır, fərqi yoxdur. Elə biz də fx yazaq ona görə. Deməli, yazıram indi. Fx bərabərdir. A-nı biz tapdıq 2-də. 2 vurulsun loqaritm 3/x üstə gəl 9. İndi bizdən nəyi soruşur? F9-u. F9-u soruşanda da burada yazıb təkrar yazmam görsənir. X-in yerinə 9 qoyur. 2 vur loqaritm 3/9 plus 9. 3/9 da bizə 2 verdiyi üçün 2 vur 2 plus 9 cavab oldu 13. Sonra bu sualın həllində isə burada gördüyünüz bu qrafikə əsasən deyir ki, burada f27-də 1. İndi deməli funksiya birinci a-nın qiymətini tapmalıyıq. Çünki deyir ki, burada x 3-də 1 olanda funksiyanın qiyməti nə olub? 1. Ona görə yazırıq 1 bərabərdir loqaritm a-dən 3-də 1.
Da bunun da qiyməti 3/1 əslən 3/1 olmalıdır ki, 1 olsun. Deməli, A-mız neymiş? 3/1. Yəni, əslində bizim funksiyamız nə oldu? Fx bərabər loqaritm fx bərabər loqaritm 3/1 əsasdan x. Fx bərabərdir 3/1 əsasdan x. Yazırıq burada. Deməli, 3/1 əsasdan x. Hə, indi bax burada yazıb deyir ki, f 27-də 1. Birinci 27-də 1 yazsaq, x-in yerinə 3/1 əsasdan 27-də 1 bölür 3. Çünki 3/1-i kuba yüksəksə 27-də 1 olur. İndi f 27-də 1-i tapdıqda bu elədi 3. İkinci dəfə funksiyada x-in yerinə nə qoyuruq? 3 qoyuruq. 3 də qoyanda loqaritm 3/1 əsasdan 3. Bu da 3 üstü mənfi 1. Bunu da cavab eləyir mənfi 1. Çünki 3/1 üstü mənfi 1 bərabərdir nə olur? 3 olmuş olur. Deməli, biraz əvvəl dediyimiz kimi bir ədədinin istənilən əsasına görə loqaritmi həmişə neyini? 0. A ədədinin, yəni hər bir ədədin öz əsasına görə loqaritmi, bax 7-də 7, 10-da 10, fərqi yoxdur. Y-də Y, bu fərqi yoxdur. Hansı ədəd olursa olsun, öz əsasına görə loqaritmi 1 eləyir. Və üçüncü onluq loqaritm. Əsası 10 olan loqaritmə deyilir onluq loqaritm. Məsələn, mən yazıram lq 10. Bu nə olacaq? 1 olacaq. Yazıram loqaritm lq, məsələn, 10-un kubu. Bu nə olacaq? 3 olacaq. Əsas burada 10 olduğu üçün 10 əsasdan elə bir ki, min eləyir. 10-un kubu yazanda da. O da nə olur? 3. Məsələn, lq 1 yazıram. Bax, heç bir şey yazmır. Əsas yoxdur lq. Elə ki 10 olanda, məsələn, loqaritm, bax, məntiq belədir. Belə olanda, elə ki bu sıfırlar bir-birini yoxa çıxardı, qalır lq. Deməli, bu da neyini? 0. Çünki 10 üstü 0 1-ə bərabərdir. Bax, bu onluq loqaritmi yaxşı yadda salın. Bilin ki, əsas yazılmayıbsa, deməli, onda bu yazılmayıbsa onluq loqaritmdir. Lq şəklində yazır. Bir də var natural loqaritm. Əsas y olan, bu y dediyim kimi təqribən qiyməti 2,71-dir. L-n şəklində yazılır, natural loqaritm deyilir. Məsələn, elm 1 bərabər də olur, yenə 0. Elm y bərabər olur nə? 1. Çünki y əsasdan y olur. Elm y kub bərabər olur nə? 3. Çünki y əsasdan y kubu olmuş olur. Bunlar aydındır da, başa düşürük bunları. Sıxıntı yoxdur ki burada. Sonra, əgər əsasları eyni olan 2 dənə loqaritm verilibsə, onların cəmi verilibsə, əsas olduğu kimi qalır və loqaritm altındakı ədədlər bir-birinə vurulur. Yəni, loqaritm A-dən x, y. Bax, burada misalda da gördüyümüz kimi əsaslar eynidir. Əsas olduğu kimi qalır. Sonra bu ədədlər bir-birinə vurulur. 5-də 9 vur, 5. Elədir, loqaritm içərisindən 9, bu da 2. Yəni, bu, ümumiyyətlə, əsaslar fərqli olanda da, məsələn, tutaq ki, deyirəm, belə bir şey deyirəm. Deyirəm ki, tutaq ki, 8 əsasdan 27, üstə gəl, məsəl üçün, 2 əsasdan 5. Məsələn, bunları toplamaq istəyirəmsə, əsasları eyniləşdirməliyəm. Bu 8 əsasdan 27, loqaritm 2 əsasdan 3 eləyir. Bunu indi biraz sonra deyəcəm nə görə olur. Elə ki, 2-nin kubu, 3-ün kubu, kubular üstləri gedir, qalır bu. Məsələn, burada nə yazırıq? 2 əsasdan 5. Artıq bunları toplaya bilərik. Bu da eləcək 2 əsasdan 15. Əsas olduğu kimi qalır. Loqaritmin altındakı ədədlər bir-birinə vurmuş olur. 3 vur, 5, 15. Elə belə də qalır. İndi, sonra çıxma olanda isə əsas olduğu kimi qalır. Loqaritm altındakı ədədlər və yaxud ifadələrin nisbəti yazır. Bax, loqaritm əslində x bölü y bərabərdir. A-dən 2 çıx, A-dən y. Burada da gördüyümüz kimi əsas olduğu kimi qalır. Bax, misalda 84-ü 14-ə bölmüşük, eləyib 6. 36-dən 6 da, yəni burada 36 üstü neçə olanda 6 edir? 36 üstü 2-də 1. Yəni kök altında 36-dan 6 çıxdığı üçün cavab olur 2-də 1. Burada isə əsas da qüvvət olanda, loqaritm altındakı ifadə qüvvət şəklində veriləndə, qüvvət üstləri nisbət şəklində qabağa çıxır. Bax, görürsünüz, m bölü m. 4 əsasdan biraz əvvəl dediyimiz kimi, 4 əsasdan 32-dirsə, bunu 2 üstü 2 yazıb,
2 üstü 5 yazıb 5 bölü 2 çıxır, qalır 2-dən 2. 2-dən 2-də nə olur? Elə 1 eləyir. İndi başqa bir dənə misal yazaq. Tutaq ki, yazıram burada loqaritm. Bax, başqa bir dənə misal yazım. Tutaq ki, yazaq 27 əsasdan tutaq ki 81. 27-ni mən yaza bilərəm 3 üstü 3. 81-i də yaza bilərəm 3 üstü 4. Bu da nə olacaq? 4 bölü 3. Yəni bu şəkildə biz bunu 27 əsasdan 81 deməli 3-də 4-ə bərabərdir. Bu şəkildə sadələşdirib yaza bilirik. 7-ci düsturdan istifadə edib. Bu loqaritm A əsasdan B bərabərdir 1 olanda əsasla loqaritm altındakı ədəd və yaxud ifadə yerini dəyişir. Elə bir ki, məsələn, biz ədədin tərsini tapanda deyək ki, 3-də 2-nin tərsi nə olurdu? 1 bölü olanda 1 bölü 3-də 2 bu nə olurdu? 2-də 3 misal üçün də. Biraz buna oxşar olur. Deyək ki, 1 bölü olanda bu ikisi A ilə B yerini dəyişmiş olur. Elə çətin bir şey yoxdur burada da. Misalda da görürsünüz. Bax, misalda da 2 bölünsün yazıb burada. Bu misalı mən açıqlamasını yazım. Elə bir ki, 3 üstü 2 1 böl loqaritm 5 əsasdan 3-dür. Bu da nə olur? 5 əsasdan 3 isə olacaq 9 loqaritm 3 əsasdan 5. Hə, bunu da 9 yaza da bilərik. Bu 9 ilə 5-in yerini də dəyişə bilərik. Biraz aşağıda düstur olacaq o. Məsələn, bunların yerini dəyişsə, 5 ilə 9-un yerini dəyişsə, 5 əsasdan olacaq loqaritm 3 əsasdan 9. 3 əsasdan 9 2 eləyir. 5 üstü 2 bu da eləyir 25. Və yaxud da buradakı formada 3 üstü 2 çıxdı qabağa, yerləri dəyişdi. Sonra bu 2 gəlir çıxır 5-in üstünə. Elə ki, burada belə olur da, məntiq budur. Deməli, həmin bu 2-ni 5-in üzərinə çıxara bilərik. 5-in üzərinə çıxartdığımız zaman ondan olur 25, qalıb belə olur. Elə ki, 3 üstü loqaritm 3 əsasdan 25. Bu da, bunlar gedir, qalır elə nə? 25. Bu da düsturdur. Düstura görə belə olur. Aydın oldu buralar. Problem yox. Bax, 11-ci düstura görə bunu yazıq. A üstü loqaritm A üstdən B bərabərdir B. Sonra bu 9-cu sual. Buna deyilir bir əsasdan digər əsasa keçmə. Bu önəmli düsturdur. Yəni, çox suallarda biz bu düsturdan istifadə edəcəyik. Bax, A əsasdan B-ni yazırıq. C əsasdan B, C əsasdan A. Bax, göz hər ikisində C-dir. Bu 10 əsasdan 64, 10 əsasdan 4-dür. Elə ki, bunlar gedib, onlar silinir burada. Loqaritm 4 əsasdan 64 olur. Məsələn, bunu yenə biz istəsək 10 əsasdan yazır. Məsələn, bunu mən yaza bilərəm 5 əsasdan 64 bölünsün loqaritm 5 əsasdan 4. Yəni, istənilən əsasa görə yaza bilərik. İndi bizim misalımızdan hansı əsasa görə yazmaq sərfəli olursa, o əsasa görə yazıb, yəni bir əsasdan digər əsasa keçmə düsturu adlanır. Bu çox önəmli düsturdur. Yenə dediyim kimi, bunu mütləq yadda saxlayın. Bu suala görə bu düstura görə çoxlu sualları həll eləmiş olacağıq. Yəni, önəmli əsas düsturlardan biridir. Burada da, məsələn, yenə əvvəlki qaydaya görə, məsələn, bu düstura görə, bu gəlir, bu çıxır. Loqaritm A əsasdan B, B əsasdan C olanda bunlar bir-birini aparır. Elə A əsasdan C qalır. Misal üçün, yaza bilərik, loqaritm 3 əsasdan 4 vurulsun, nə bilim, 4 əsasdan 7 vurulsun, tutaq ki, 7 əsasdan 81. Bax, bunlar hamısı gedir, qalır nə elə? Loqaritm 3 əsasdan 81. Yəni, bunun cavabı olur 4. Bunu artıra bilərik. Hə, bu şəkildə də ola bilər. Məsəl üçün, tutaq ki, yazıram 3 əsasdan 5 vurulsun, loqaritm tutaq ki, 7 əsasdan 3 vurulsun, tutaq ki, nə yazıram? Tutaq ki, 25 əsasdan 7. Bax, burada belə də gedə bilər. Bu şəkildə də ola bilər. Bu da ola bilər. Nə? Loqaritm 25 əsasdan 5. Bu da nə olar? 2-də 1. Elə bil ki, bir növ nəyə oxşadırsınız bunu? Elə bil ki, bax, kəsirləri yazanda biz nətər yazırıq? Məsələn, 3-də 5 vurulsun, nə yazırıq? 7-də 3 vurulsun, nə yazırıq? 25-də 7. Bir növ elə bil ki, kəsirədə necə ixtisara getmirdi? Elə bir ki, ixtisar gedir, sadəcə burada loqaritmlə qaldı. Loqaritm 25 əsasdan 5. İndi biraz əvvəl dediyimiz 11-ci düstur. Burada da deməli
5 əsasdan loqaritm 5 əsasdan 7 yazı 7. Yəni bunlar elə ki bir-birini yoxa çıxardır. Cavab qalır 7. Bu da niyə görə olur? Bunlar bir-birinin hansı düstura görə? 12-ci düstura görə A ilə B yerini dəyişə bilir. Bunların indi çıxarışları da var da. Bizə burada çıxarışlar lazım deyil də. Sadəcə bunları əzbərləmək lazım. Məsələn, burada 5 əsasdan loqaritm 5 əsasdan 7 deyib. Eğer ki bu 7 ilə 5-in yerini dəyişirik. 5 əsasdan 5 yazırıq. 5 əsasdan 5 də 1 olur 7. Cavab olur 7. Və bunu hər dəfə belə dəyişməyib. Bunlar elə ki bir-birini yoxa çıxarır. Qalır elə cavab burada 7. Bax bu misalda əvvəlkilərdə qəbula düşən və demin test topusunda da olan suallardan biridir. Bax görürsünüz burada hər ikisində burada əsas 10'dur. Burada 10'dur, 10 yazılmayıb. Bax burada əsas 10'dur. Sadəcə mən misalı izah edirəm. Bax dairə aldım burada işarələdiyim yer 10 əsasdan A, yuxarıda da 10 əsasdan loqaritm 10 əsasdan A. Bu elə ki bunlar gedir. Qalır loqaritm, bax 10 əsasdan keçdiyi A əsasına. Loqaritm A əsasdan loqaritm 10 əsasdan A. Bu da bu 11-ci düstura görə bunlar gedir elə qalır nə? Loqaritm 10 əsasdan A. LGA da deyə bilərsiniz qarışdırmaq üçün tezdə, amma əsas düzgün oxunuşu loqaritm 10 əsasdan A-dır. Yəni A-nın 10 əsasına görə loqaritmi. Sonra burada gördüyümüz 12-ci düsturda yenə önəmli düsturlardan bir dənəsidir. Biraz əvvəl bir dənə misalda da göstərdi. A ilə B-nin yerin bunlar dəyişə bilər. Yerlərini dəyişə bilər. Bir-birinə verə bilər yerini. Bax burada da misalda gördüyümüz kimi bax 2 üstü loqaritm 5 əsasdan 7. Bu gəlib bura düşəndə elə aşağıdakı ilə eyni alınır. Və bunlar da bir-birinə bərabər olduğuna görə cavab olur nə? 1. Bu da yenə A ilə A birbaşa bir yerini verib B-yə. Yəni A keçir B-nin yerinə, B də keçir A-nın yerinə. Kök altda olanda. O da bu şəkildə, məsələn, tutaq ki yazırıq loqaritm kök altında 3 əsasdan 5-dirsə, bunu yaza bilərik 5 əsasdan 5 üstü, daha doğrusu loqaritm 5 əsasdan 3. Yəni A ilə B burada əvəz etdiyi üçün düstura görə 3 ilə də 5 yerlərini dəyişə bilər. Yəni bunların cavabları elə bir-birinə bərabər olur. Bunu da yəni dediyim kimi çıxarılışını yazmaq olar. İndi burada çıxarışı yazmaya ehtiyac yoxdur, amma bu düsturları çıxartmaq olur. Hə, sonra ən əsas məsələ bu 14-cü sual. Bəzən uşaqlar bunu qarışdırır. Bax bir var loqaritm A əsasdan B üstü M. Burada N çıxır qabağa. Olur loqaritm A əsasdan B. Yəni bu B-nin qüvvət üstü loqaritm qabağına keçə bilər. Misal üçün bəzi sualları yazanda da tutaq ki yazıram. Tutaq 3 əsasdan məsələn 81 yazanda bunu yaza bilərəm. Sadəcə bu bilirik. 4-dən aydın olsun deyə yazıram. 3 üstü 4. Sonra bu 4 gəlir çıxır qabağa. Olur loqaritm 3 əsasdan 3. Bu da edir cavab 4. 3 əsasdan 3 1 oldu 4. Yəni bu şəkildə də yazmaq olar bunu. 64-də 1 əsasdan 4 yazıram. Bunu da yazıram nə? Məsələn yaza bilərəm bunu. 64-ü yaza bilərəm. 64-də 1 4 üstü mənfi 3. Bu da 4 1. Bayaq əslində buna aid sual yazmışdı. Bu 1 böl qalır mənfi 3-də 1. Qüvvət üstləri olur, çıxır qabağa olur. Mənfi 1 böl 3. Və yaxud da bunu 4 əsasdan 64-də 1 də yazsaq, nə olur? 4 əsasdan 4 üstü nə olur? Mənfi 3. Mənfi 3 çıxır qabağa, olur 4 əsasdan 4, o da 1. Burada da dediyimiz kimi, bax bu, qüvvət üstü çıxır qabağa. Amma 14 tamamilə fərqli bir şeydir. Məsələn, burada görürsünüz, A üstü N, burada loqaritm üstü N. Məsələn, burada mən bir dənə misal yazım buna aid. Tutaq ki, yazıram. Loqaritm 3 əsasdan 9. Məsələn, bu 2. Bunun cavabı nə olacaq? Yazı loqaritm 3 əsasdan 9 üstü 2. Bu da nə olacaq? 4. Amma bunu belə yazsaydı, məsələn, loqaritm 3 əsasdan 9-un kvadratı. Onda bu 2 çıxacaqdı. Burada da düzü 4 eləyib. Başqa bir dənə misal yazaq. Məsələn, nə olsun? Deyək ki, loqaritm 2 əsasdan tutaq ki 8 bunun kvadratı. Burada nə olacaq? Deməli, loqaritm 2 əsasdan
8 üstü 2 eləyir 3-ün kvadratı, bu 9. Amma loqaritm 2 əsasdan 8-in kvadratı yazsam, burada nə olacaq? 2 çıxacaq qabağa. Loqaritm 2 əsasdan 8. 2 əsasdan 8 neçə eləyir? 3 eləyir. 3. Bunda cavab olur 6. Göz bax, belə olanda 6 oldu, amma bu formada olanda cavab 9 oldu. Yəni bunları bir-birinə qarışdırmayın. Bunlar ayrı-ayrı şeylərdir. Qarışdırsanız, məsələnin, misalın, sualın cavabı da səhv çıxmış olacaq. Hə, indi bu xassələri loqaritmlərdə müqayisə necə aparır? Bu müqayisəni də burada ümumi şəkildə yazılıb. Deməli, x a1-dən böyük olduğunda, olanda demişdi artan funksiya olur. Arqumentin kiçik qiyməti, ya x1 x2-dən kiçikdirsə, a əsasdan x1 də a əsasdan x2-dən kiçik olmuş olur. Məsələn, görürsünüz, burada 5-dir, 5-dir, 3 kiçikdir 4. Kiçik olduğu üçün 5 əsasdan 3 də 5 də 4-dən kiçik olmuş olur. 2 əsasdan 10, çünki 1-dən böyükdür axı. 2 1-dən böyük olduğu üçün, 10 da 8-dən böyük olduğu üçün 2 əsasdan 10 da 2 əsasdan 8-dən böyük olmuş olur. Sonra burada azalan olduğu üçün, bax görürsünüz, 0.2 əsasdan 6 azalanda axı. Arqument 6 9-dan kiçikdir. 6 9-dan kiçikdir. Amma 0.2 əsasdan 6 0.2 əsasdan 9-dan böyük olur. Çünki belə olanda 0-1 arasında olanda azalan olur da funksiya. Azalan olması nə deməkdir? Arqumentin böyük qiymətinə funksiyanın kiçik qiyməti uyğun gəlir. Bax burada da x1 böyükdür x2. Onda a əsasdan x1 də kiçikdir a əsasdan x2-dən. Bax görürsünüz, burada 7 3-dən böyükdür. Amma 0.5 əsasdan 7 kiçikdir 0.5 əsasdan 3-dən. İndi dəyişən 0-1 arasında verilib. Yəni bunları yadda saxlamaq biraz qarışıq gələ bilər. Yuxarıdakılar rahatdır. Burada biraz qarışıq gələ bilər. Bunun ən yaxşısı misal üzərində, yəni misalla göstərib yadda saxlamaq olar. Burada da aşağıda misal göstərir. Məsələn, 8 əsasdan 0.5 böyükdür 2 əsasdan 0.5-dən. Çünki burada əsas 1-dən böyük olanda funksiya nə olur? Elə ki, artan olur. Artan olanda, baxmayaq, arqumentləri kəsirdi. 8 2-dən böyük olduğu üçün, onda 8 0.5-də 2 0.5-dən böyük olmuş olur. Burada amma nədir? 0-1 arasındadır. 0-1 arasında olmağına baxmayaraq 0.5, 0.1, 0.5-dən kiçikdir. Amma bu 0.1 əsasdan 0.1 böyükdür 0.5 əsasdan 0.1-dən. Çünki belə olanda nə olur? Azalan olur. Azalan olanda kiçik olan böyük olmuş olur. İndi x 1-dən böyükdür, a da 1-dən böyükdür. Bunu misalla da görmək olur. Məsələn, 8 əsasdan 8 bizə nəyi verir? 1-i verir. 2 əsasdan 8 bizə nəyi verir? 3-ü. 1 3-dən kiçik olduğu üçün, deməli 8 əsasdan 8 də kiçikdir 2 əsasdan 8-dən. Burada isə tərsinə. Bəs 0.5-dən 10, 0.5, 0.1-dən böyükdür. Amma azalan olduğu üçün, 0-1 arasında olduğu üçün, baxmayaraq 0.5, 0.1-dən böyükdür. Amma 0.5-dən 10 kiçikdir 0.1 əsasdan 10-dan. İndi burada, yenə burada loqaritmik funksiyada da bu a burada 0 ilə 1, b 0-1 arasında verilib. A da 0-1 arasında verilib. Bunu yəni əzbərləməyə ehtiyac yoxdur. Hər ikisi bax, burada hər ikisində kəsr ədəd. Məsələn, bunu nümunə ilə yazım. 2-də 1 əsasdan 4-də 1. Bu bizə nə verir? 2. Qiymət nə oldu? Müsbət. Amma ikisindən biri, məsələn, deyək ki, 2 əsasdan 4-də 1 yazsam, bu nə olur? Mənfi 2. 2 üstü mənfi 2 4-də 1-də. Bax, ya əsas, ya da loqaritm altındakı ədəd. İkisindən biri kəsr olarsa, cavab mənfi olur. Hər ikisi kəsirdirsə, müsbət olur. Hər ikisi 1-dən böyükdürsə, məsələn 2 əsasdan 4, onda yenə nə olur? Müsbət. Ya hər ikisi 1-dən böyükdürsə, müsbət, hər ikisi kəsirdirsə, müsbət, 2 əsasdan 4-də 1 mənfi və yaxud da 2-də 1 əsasdan 4, yenə mənfi 2-lik cavab olur mənfi. Yəni, dediyim kimi, bunları yadda saxlamaq üçün, yadda saxlamaq biraz qarışıq gələ bilər, amma nümunə ilə, misal nümunəsi ilə
daha yaxşı yadda saxlaya bilərsiniz. İndi burada bu qeyd hissəsi, buna aid bir 2 dənə sual var. Bax, deməli, n əsdən n plus 1 böyükdür n plus 1 əsdən n plus 2. Elə ki, bu nədir? Düzgün olmayan kəsirdir. Düzgün olmayan kəsirlərdə demiş ki, sürət məxrəc arasında fərq eynidirsə, hədləri kiçik olan nə olurdu? Böyük olurdu. Bax, elə ki, kəsirlə, o məntiqlə yadda saxlaya bilərsiniz. 4-də 5 böyükdür 5-də 6-dan. Burada isə 5-də 4, 6-da 5. Düzgün kəsirlərdə isə sürət məxrəc arasında o kəsirləri ikisində demişdi, fərq eynidirsə, onda sürət məxrəci kiçik olan kiçik olurdu. Bax, bu şəkildə yadda saxlaya bilərsin. Bunun isbatı var. Harada, niyə görə belə olur? Çıxartmaq olur. Amma siz onu imtihanda durub çıxarılışını yazmayacaqsınız da, vaxt məsələsi var. Yəni, bu şəkildə əzbər yadda saxlaya bilərsiniz. 4-də 5, deməli, düzgün olmayan kəsir məntiqi ilə yadda saxlayıb, 4-də 5, 5-də 6-dırsa, yəni əsas loqaritm altındakı ədəddən kiçikdirsə, onda hədləri kiçik olan böyük olur. Əsas loqaritm altındakı ədəddən böyük olarsa, hədləri kiçik olan kiçik olur. Bu məntiqlə yadda saxlaya bilərsiniz bunu, qeyd olan hissəni. Burada da sual nümunələridir. Dimin test topusunda olan suallar var. Bunları indi orada suallar düşdükcə yazarsınız, baxarıq. Bunlar daha çox 1-ci, 2-ci qrup səviyyəsində suallardır. Buraxılışda belə çətin sual tipləri olmur. Daha rahat olur. İndi mən bunun PDF-ni göndərəcəm. O PDF-də sualları qəbula hansı tip suallar düşür, necə düşür, özünüz də görmüş olacaqsınız. Dərsimiz bu qədər. Qaydalar bu qədər idi. Yekunlaşdı. Sualınız varsa, aydın olmayan bir şeylər varsa soruşa bilərsiniz. Dimin test topusundan da işləsəniz suallar işləyə bilərsiniz. Aydın olmayan nəsə bir sual varsa baxa bilərik oradan da. Qoy loqaritmik funksiyalarda bir iki dənə